Xüsusi sponsor Medera Hospitalı, sponsorlar Aytən Sonsuzluq Mərkəzi, Zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov və nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Azərbaycana gəlmək istəyəndə məlum olur ki, bu adam artıq ölü kimi qeydiyyatdan keçir. Sağ olduğu halda valideynləri adına ölüm kağızı çıxartdılar. Öz oğlunun qəbir daşını belə qoyub. Vətənə gələ bilməyən Samir səni axtarırama müraciət etdi. 16 ildə ailə qurmuşuq, 16 ildə yoldaşım sağdır. Hətta deyirəm ki, DNA testinə qədər gedir, amma dəhşət. İnsan inanmır, deyirsən ki, bəlkə filmə baxıram, bəlkə roman oxuyuram. Birazdan səni axtarıram da. ...2017-ci ildə ər evindən yoxa çıxan Çinarə. Uşaqsız hara gedə bilər? Mənə o maraqlıdır. Çinarə belə itələnib, Çinarə yıxılıb, Çinarə orada dünyasını dəyişib. Hər kəs qaynananı günahlandırdı. Sifəti tey qan idi, nə dərddə idi, qolları cadanla cırmaq izləri var idi. Mən demişəm, onun əlləri, qolları bağlı, qaralıqlar. Çinarə ilə bağlı gələn xəbər bütün ehtimalları alt-üst edəcək. 2017-ci ildən bugünə bir an belə axtarışımız onunla bağlı dayanmayıb. Araşdırma yekunlaşdı mı? Axı mən onu məsum, hər zaman bu şəkildə xatırlayırdım. Şok! Çinarə ilə bağlı eşidəcəklərinizə inanmayacaqsınız. Hansı bir iz var idi ki, gecə ilə yandırıldı və... İlahi, burada nələr var? Sadəcə dəhşət. Birazdan səni axtarıram da. Gəncədəyəm, əziz tamaşaçılar. Məni Gəncəyə gətirən, yaş yarımında anasından ayrı düşən bir xanımın yazdığı məktubdur. O məktubda yazır ki, 1967-ci ildə Qazaxıstanda Nina adlı bir xanımla tanış olur və mən yaş yarım olanda atam məni anamın əlindən alıb Azərbaycana gətirir. Ya, anama deyib ki, get, öz dediyinə görə göndərib mağazinə ki, get çörək al, nəsə məni götürüb gətirir. Məni Tərtər rayonuna gətirib, nənəmlə bibim məni götürüb saxlayıb. Ondan sonra da atam ailə qurub. 5 uşaq sahibidir, bizə bir məktub gəldi. Atama məktubu verirlər, atam məktubu açdı. Açanda nəsə qəflətən elə bir balaca qardaşım da qucağımdaydı, getdim, məktubu da arxadan oxudum. Oxudum, dəhşətə gəldim, özümü itirdim. Orada yazılmışdı, Daraqaya Maya Doçka Anjelo. Nəsə elə başı oxudum, özümü bilmədim. Mənim ürəyim getdi. Ailəndə amad edilər, heç nə yoxdur. Dedim, anam mən axtarır, dedilər, yox. Dedilər, xalandı. Ondan sonra mən onun adresini əzbərlədiyim üçün və başladım mən ona məktublar yazmağa. Şəkillər göndərir. Gizli məktublaşdıq. Məktublar atam sonra o bildi ki, biz məktublaşırıq. Bizi heç cürə yaxın qoymadı yenə bir-birimizə. Və mənə belə şəkillər göndərdi. Mənim anam əziyyət çəkib oradan bura gəlirdi qızı ilə görüşməyə. Onun mən bir mənasını tapa bilmədim. O suala cavab tapa bilmədim ki, nəyə görə? Çünki mən ora qaydası deyil idim. Mən ora gedib, mən yaxşı məni, nətər deyimi, siz demişkən də, məni evində yaşamadım. Düzdür, mən istim nasibət göstərdi, bir ata kimi qayğı göstərdi. Amma, yəni ki, mən səndən ayrı yaşadım. Yəni, bir mən anan nə olduğunu da bilmirdim. Atanın yəni, nə olduğunu bilmirdim. Mən istəyirdim ki, bir hamı kimi mənim də anam olsun, görüm ana necə olur. Belə atanı... Sevməyə dəyər Manjelo? Nə, bilmirəm. Mən onu bağışladım, həm də sevdim. Tavuşa olan olmuşdu. Mən nə qədər də onu sevməsəm belə, o mənim ötən illərim, bitən illərim, geri qaydarımı, fərqi nədir ki, mən ona özüm dediyimi demişdim. Ancaq nə qarım, deyirsən oğlan olsaydın, sən orada qoyub gələrdin.
namusum, qeyrətim yol vermədi. Ona görə də gətirdim. Atanız sizi zorla qadının, ananızın, Ninanın əlindən alıb Azərbaycana gətirib. Ananız bir də ayılıb ki, qızı yoxdur yataqda. Bu axtarış yekunlaşdı. Salamlayıram sizə, tamaşaçılar. Dünən burada qalmışdıq, burdan da verilişimizə start veririk. Anjela illər sonra anası ilə bağlı xəbər alır və bu axtarışla bağlı bildiyiniz kimi dünən müəyyən bir hissəni də izləmişdiniz. Riqadaydım. Bu mövsümdə, 15-ci mövsümümüzdə bir-birindən maraqlı illərlə axtarışda olan şəxslərlə bağlı xəbərlər olacaq. Amma təbii ki, biz Rasimi heç vaxt unutmadıq. Rasimlə bağlı axtarışlarımız gedib, gedir və gedəcək də. Bildiyiniz kimi, Xankiyev Rasim Vasifoğlu 26 dekabr 2023-cü ildə İmişlidə Qara Güvəndikli kəndində itkin düşüb. Bu günə qədər araşdırmalar, axtarışlar gedir. Amma təəssüf edirəm, Aygülü sevindirəcək heç bir xəbər hələ ki yoxdur. Və inanıram ki, bir gün Rasimin anası o xəbəri alacaq. Eyni zamanda mən ümid edirəm ki, bir gün bu hadisədən xəbərdar olan zəng edib, xoş gedəm, hər şeyi danışmaq istəyirəm deyəcək. Çünki vicdan elə bir şeydir ki, bir gün insanı narahat edir. Vicdanın onu narahat edəcəyi günü səbirsizliklə gözləyirəm. Rasimdən başqa, digər bizim axtarışlarımız var. Bu arada mən qeyd edeyim ki, Məlikə Mahmud Kamaloğlu 7 sentyabrda Siyəzəndə itkin düşüb. Digər itkinlərimiz Balayev Balayar Xəliloğlu axtarılır. Davam edək dostlar, mən demədən sürətlə davam edək. Bağırov Tahir Qiyamatalıoğlu axtarılır. Aha. Rəhimov Nail Şahbazoğlu. Əliyev Rahib Qurbanoğlu. Qarayev Nazim Mustafaoğlu və onlarla bu kimi axtarışlarımız var. İkili ekranlarda gördükləriniz eyni zamanda sosial şəbəkələrdəki hesablarımız və YouTube səhifəsi. Xoş gedəm, Hidayət Qızı Official YouTube səhifəmizdən axtarışda olan şəxslərlə bağlı məlumatlar var. Dostlar, o məlumatlara baxın, xəbər bilirsinizsə 055-501-0147. Eyni zamanda digər qaynar xətlərimiz var, yazın, gəlin həftənin. Belə deyək, hər həftənin 5 günü canlı-canlı deməli ARB televiziyasına verilişdə iştirak edə bilərsiniz. Eyni zamanda 724 WhatsApp nömrələrimizə və mail adresimizə yaza bilərsiniz. Güllərə də baxıram, deyirəm ki, dünənləri yaxşı eləyib götürməmsiniz bu gülləri. Bir həftə boyunca bu gözəl güllər tamaşaçılarımızdan, sevdiklərimizdən, dostlarımızdan, əməkdaşlıq etdiklərimizdən və ya etmədiklərimizdən gələn bu çiçəklərlə deyirəm ki, 15-ci mövsüm mükəmməl olacaqdır. Qonaqlarımız Adəm Məmmədov, Vəkillər Kollegiyasının üzvüdür. Bizim dəyərlimiz cərrah endokrinoloq Xəqani Həsənov bizimlə birlikdədir. Və qeyd edim, Elnurə Abdullayeva da bizimlə birlikdədir. Biraz sonra o da studiyaya keçəcək. Əziz tamaşaçılar, 15-ci mövsüm mükəmməl bir mövsümdür. Və bu mövsümdə bütün axtarışlarınız və problemlərinizlə bağlı 055-501-0147-yə yazın. Çünki 15-ci mövsümdə çox böyük sürprizlərimiz olacaqdır. Bu arada mən bayaqları nə oxudum? Mənim dəyərli bir dostum. Anarımı mən, ayda kitabı unutdum, onu gətirsinlər, onda o barədə sonra mən danışacağım. Kitabı unudub mən qoymuşam. Ancaq dünənləri mənə, bəli, hə, dünənləri mən, yəni bir dənə sonra efirdən çıxandan sonra gözəl bir çiçək gördüm. Bu mənim dəyərli dostum, sevdiyim insan, əməkdaşlıq etdiyimiz Marsol İnkişaf Mərkəzinə məxsus oydu. Mən inanın mənə ki, sizə bircə məlumat deyəcəyim ki, bu Marsolla mənim Marsol İnkişaf Mərkəzini mənə sevdirən mənim övladlarım olub həm də. Və bilməyənlərə də mən elan edim ki,
Marsol İnkişaf Mərkəzi 5-11-ci sinif şagirdləri üçün gələcəyin sahibkarları layihəsini təqdim etmişdi. Bizim uşaqlar da dedi ki, biz də getmək istəyirik. Biləsiniz ki, buradan bütün valideynlərə deyirəm ki, bu layihə çərçivəsində iştirakçılar biznesin əsasları, marketing, satış, maliyyə işlətməsi kimi sahibkarlıq bacarıqlarını öyrənir və birlikləri real iş mühitində tətbiq etmək imkanı əldə edirlər. Özü 5-11-ci sinif şagirdləri üçün. Ona görə bütün valideynlərə mən deyirəm ki, həqiqətən belə bir inkişaf mərkəzinə müraciət edə bilərsiniz və təşəkkür edirəm mən Marsol İnkişaf Mərkəzinə ki, bizim tələbələrimiz, gənclərimiz, balaca balalarımız üçün indidən bax belə bir gələcəyin sahibkarları layihəsini təqdim edirsiniz. Yəni liderlik, karyera həyatında uğur qazanmaq üçün hər bir şəxsin güclü və zəif tərəfini göstərsin. Ona görə siz mükəmməlsiniz. Marsol, mən sizə təşəkkür edirəm. Dünənləri efir bitəndə çox insanlar bura güllər göndəribdilər. Efirə mən efirə buraxmadığım çiçəklərimiz var. O cümlədən başda uroloq, androloq Bəxtiyar Hüseynova mən özlərin təşəkkürümü bildirirəm. Daim bizimlə birlikdəsiniz. Dostlar, inanın, hər birinizə sonsuz təşəkkür edirəm. Adınızı çəkdim, çəkmədim. Bu çiçəkləri də bugün sizlər üçün burada saxladım ki, mən sizin sevginizi göstərəm də. Əgər adlarınızı deyə bilməyəcəklər varsa, buradan öpürəm. Məni bağışlayın. Hə? Adəm, nə olubdu? Niyə qaşqabaqlı durmusan? Ay Adəm, sənə nə baş verir? Yuxusuz qalmaqdan. Necə? Yuxusuz qalmaqdan. Niyə yuxusuz qalmaqdan? İşləmək, tez durmaq, idmana getmək. İdmana? Görmürəm axır vaxtlar sizi. Harada? İdmanda? Yəni, Fərhad müəllimin yanında boksda. Boksda. İndi mən... Necəsiz? Sağ olun. Doktor. İlk əvvəl, xoş gələm xanım, sizin veriliş münasibətlə təbrik edirəm, yeni sezona başlanmanız münasibəti ilə. Ümid edirəm ki, həm maarifləndirici olacaqdır, həm cəmiyyət üçün xeyirli olacaqdır. Yəni, belə bir verilişin olması vətəndaşların problemləri ilə bərabər, eyni zamanda insanların o problemləri imkan verəcək ki, ekspertlər həm maarifləndirsinlər, həm o yaranmış problemləri vətəndaşlara, tamaşaçılara təqdim eləsinlər və burada olan insanların düşdüyü problemlərə gələcəkdə özlərini qoruya bilsinlər. Yəni, belə həm maarifləndirici, həm eyni zamanda problemlərin həlli qaydası və problemlərin yaranma mənbəyi və bu özü növbəsində insanlarımıza, cəmiyyətimizə bir hörmətli Xoşqədəm xanım, bir çox, gözəl bir mesaj olacaqdır. Çox təşəkkür edirəm, Aydın. İnan mənə ki, bu mövsüm tam fərqli olacaq deyə. Ona görə istəyirəm tamaşaçılar yavaş-yavaş ekran qarşısına yaxınlaşsınlar. Çünki niyə? Bu mövsüm möhtəşəm olacaq, əzizim. Xoş gördük. Təşəkkür edirəm. Yeni uğurlar. Mövsümünüz uğurlu, xeyirli uğurlar. Olsun. Təşəkkürlər. Nədir gətirmişsin? Bəy, qulası da. Mən güldən başqa bu güllər. Gül bağçasına dönüb, bir buralar. Bu, Elnur xanım, gələn kimi sizi soruşdum. Oradan salam, necə sadəm bəy. Bu şokolatı, konfeti niyə gətirdim? Əvvəla reklam eləmə. Yox, reklam eləmirə. Şirinliklə başlayaq. Şirinliklə başlayıb. Yox, mən birlikdə çox biz bəzən də görürsün mübahisələr edirik, fikirlərimiz. Gizlətdim, ay Şahin, dünən sponsor yox idi, beynim dincidi. Şahin indi, yenə başladı, onu belə elə, burada reklam gəlir, bir imkan verdi. Şahin imkan verdi anışaqda, bir dodaq dərbəşdirək. Bəli, bəli. Fikirlərimiz bəzən üstə düşmür, bəzən nə bilim, fərqli fikirlər olur, amma buna baxmayaraq siz bilirsiniz ki, mən sizi sevirəm. Çox sağ olun. Siz də... Mən sizi də sevirəm, hamınızı, bütün izləyicilərimizi, gələn qonaqlarımızı, mən siz olmasa, sizin sevginiz olmasa, mən də hər halda ayaqda dura bilmərəm. Mən bir də onu deyim ki, fürsətdən istifadə edirəm. Tamaşaçılar da bilsinlər, arada məni burada görməyəndə deməsinlər ki, Elnura xanıma nə olub verilişə gəlmir. Bilənlər bilir, bilməyənlər də bilsin ki... Bilirəm, bəzən gedir qızla. Mən Qarabağda olacağım, yəni... Amma Qarabağdan da tez-tez sizə xoş xəbərlər gətirəcəm. Həm xoş xəbər gələcəksən, həm də oturasın. Hə. Bəli, bəli. Hə, buyurun. Xan kəndinə. Sağ ol. Əyləşin. Doktor, necəsiz ay doktor? Buraya nasıl? Sözünüzə qüvvət. Mən də sizi təbrik edirəm. Yeni bir həftə boyunca ancaq təbriklərdir, belədir də. Həqiqətən sizin işiniz çox vacib bir işdir və hər bir axtarışınız mən sizə arzulayıram ki, gözəl bir nəticələrlə yekunlaşsın. Uğurlar sizin işinizə.
var olun. Çok sağ olun. Ben de sizi teşekkür ederim. Bu ildə bizimle birliktesiniz. Alnınızın teriyle, zähmetinizle ve bir dam yani bir sözümüzle, yani bilirsiniz artık Sənaxtaramda vaxt 2 saatdir. Ona göre de herkes çok güzel belə de anlamalıdır. Doktorlar da bizim emektaşlık ettiğimiz sponsorlarımız da anlamalıdır. Siz de bizi anladığınız için size öz dərin teşekkürümü bildirirəm. Həqiqətən anlayışlı olmağın özü de bir gözellikti. Özü de bir gözellikti. Bu arada ben qeyd edeyim ki deyəsən sabah Şəmkirdə olacaksınız. Verilişdən çıxıb gedəcəyirəm. Verilişdən çıxıb Şəmkirə gəlir. Ey Şəmkirə yaxın rayonlar, Tovuz, Gəncə, Qazax, nə bilim, yəni o bölgə, qərb bölgəsindən bizi izləyənlər sabah doktorumuz Şəmkirdə olacaqdır. Deməli, mən nömrələri də unutmuşam, sponsorların, doktorun nömrəsini deyim mənə. Mən söyləyim, Şahin o qədər kağız yığıbdı ki bura, bilirəm də, hara qoymuşsan, aha, hanı. Deməli, 050-603-81-82, bir daha deyirəm, Xəqani doktorun. Əlaqə nömrəsidir 050-603-81-82. Bu mövsümdə də aksiyalarımız davam edəcək. Hər kəs bilsin, sabah da doktorumuz Şəmkirdə olacaq və indi keçək əsas mövzuya. Mövzumuz xatırlatmamızı izlədiniz. Mən biraz gecikmişdim deyə Şahin məni gözləmədən tez xatırlatmanı verdi ki, tamaşaçılar xatırlasın ki, dünən biz orada qalmışdıq. İllər öncə 1967-ci ildə Qazaxıstanda Nina ilə tanış olan Azərbaycanlı bəy o sevgidən, o məhəbbətdən doğan Anjelanı yaş yarımlığında Qazaxıstandan xanımı yataraq qoyur, uşağı da alır qucağına, gəlir Azərbaycana. Bunların hamısını dünən bildiniz. Və Anjelada Anjela bir şəkil göstərmək istəyirəm sənə. Göstərin o şəkili. Hə, görüm xatırlayacaqsan. Gəl bax. Bu evi xatırlayırsan. Gəl. Bu ev Anjelanın anası Nina'nın yaşadığı evdi. Düzdün mü? Düzdün. Olmuşam bu evde. Keşke onun için de sağ olsam bir dakika. Yaşasam. Biraz sündür. Keşke dedim yaşasın o evde. Keşke onun nefesi gelsin. Ancak hasta olsun evi yoktu. Yer hastası olsun evi yoktu. Ben razıyam. Ama yaşasın. Sual vermişdim də, hatırlayırsan o sualı ki, sən o atanı niyə sevirsən? O ata buraxdı səni ayırmağı. O ata 18 yaşında səni tapan qadını Azərbaycana gəlib, qızı ilə görüşünə belə mani oldu. Özün demiş, sən onsuz da geri qayıtmayacaqdın. Sən onsuz da atanı qoyub, sevdiyin Azərbaycanı, məmləkətini, sevdiklərini qoyub getməyəcəydin ora. Amma o kişi onda da sənin qabağını aldı. Amma buna baxmayaraq, sənin onun haqqında bir dənə mənfi söz deməməyin.
Deyirdim. Atasını dəlicəsinə sevən, valideynlərinə dəlicəsinə düşkün olan bir qadının gözündə, mənim yox, birinci Allahın gözündə çox yüksəkdəsiniz. Amma mən o qədər sevdim sizi. Çox sağ olun, mən də sizin hamınızı sevdim. Çox sağ olun, nə yaxşı ki, siz veriliş var doğrudan da. Nə yaxşı, nə yaxşı mən sizi tapdım, nə yaxşı mən ikinci səfər müraciət elədim. Birinci səfər alınmadı, ikinci səfər alındı. Mən ürəyim doludu siz barəsində, gecə yatmamışam. İnanıram ki, siz mənə yaxşı xəbər verəcəksiniz, inanıram. İnanıram, nə olar? Allah eləsin, bircədən Allahdan arzum odur. Allahdan sonra sizdən. Valideynləri də, ətər deyim, heç bir valideyni mühakimə eləmək biz uşaqlara düşməz. Yox, hamı sizə düşməz, amma bilirəm, o valideynləri mühakimə etmək lazımdır. Mən nəfər deyim. Ən azı mühakimə etməliyik ki, biz digərləri, az yaşlı bir körpəni götürüb anadan ayırmasın. Ananın əxlaqında problem var, susuram. Deyərəm ki, əxlaqında problem var. Psixoloji problemi olsa, insan susar, deyər, xəstədir. Neynəsin, qızını qoya bilməz orada. Amma bir ana sənin sevdiyin qadın olubsa, sən ondan ailə qurmusansa, sən onu sevmisənsə, yaşamısansa və sonra günlərin bir günündə gəlib azərbaycanlı bir qadınla evlənəcəksən deyə, qızın orada qalmasın, baxın ha, qızım orada qalmasın, qızım birdən yolunu azar. Yaxşı, sən əgər qızın orada qalmasın deyə düşünürdünsə, onda niyə o qızın anası ilə ailə qururdun? Yaxşı, niyə ailə qururdun? Gələydin elə öz ölkənə, tanıdığın, bildiyin, öz elindən, öz obandan bir dənə qadınla evlənərdin, qızın da qalacaqdı burada, qızın da pis yollara düşməyəcəkdi. Sən bir qızın həyatını məhv elədin, sən bir ananın həyatını məhv elədin. Ona görə də, Ajıq xan, mənim sizdən belə deyək, fərqli olaraq düşüncəm budur ki, biz o ataları alqışlamalı deyilik. Biz ana ilə balanı bir-birindən ayrı salan atanı alqışlaya bilmərik. Rus dilində bir cümlə belə bilmirsiniz. Öz ananızın danışığını belə başa düşməmsiniz. Öz ananızın dilini belə bilməmsiniz ki, ona məktub yazasınız. Bu çox böyük günahdır, bilirsiniz. Ona görə siz mühakim etməyin. Amma biz fikrimizi deyə bilərik. Mən o atanı da o dərəcədə qınamıram. Niyə qınamıram? Ola bilər ya, ayrıb ananı baladan, balana. Amma ata görür necə gözəl ailədə böyüyüb, necə gözəl sevgi veriblər. Ata sevgi verməyib. Namusunu, qeyrətini, əxlaqını, baş tacını qoymayıb da. Və onda atanlarla bu atanın fərqi nədir? Evladına atan sizə atalar da var da. Amma bu qız evladıdır. Biz bilirik ki, bizim millətin o özünə məxsus olan o dəyərlərdən xəbər verir. Bəli. Yəni, biz istəyirik qız uşaqları atanın yanında böyüsün. O da öz qızını öz yanında böyüdür. Qadınla əlaqəsi o demək deyil ki, bir kişinin qadınla əlaqəsi kəsilirsə, bu onların başqa problemdir. O qadına qarşı münasibət, həyat yoldaşına qarşı münasibət. Amma evladına qarşı olan münasibəti mən o atanı alqışlayıram. Deməli belə, öncə sizin diqqətinizə çatdırım ki, Anjelanı BBC böyüdübdü. Ata qızını güya ki qoruyur, gətirib və sonra da çıxıb gedib Rusiyaya. Qızına nə sevgi verib, nə qayğı verib, nə baxıb. Sonra da gəlib Azərbaycanda evlənəndə də yanına aparmayıbdı. Yenə də bibi baxıbdı. Ona görə sizin dediyiniz fikirlə mən razı deyiləm. Əgər bu öz qızını anadan gətirib, siz dediyiniz kimi, hə, qoruyurdusa, onda o qızına sahib çıxmalı idi. Necə ki, mən hər dəfə misal çəkdiyim bacımın həyat yoldaşı Vəliəddin bəy üçün. Öz övladlarının sonuna qədər, övladlarını bir yer yurd etməyənə qədər ailə qurmadı ki, onlar anasızdılar. Mənim borcumdur uşaqlarımı bir yerə çıxmaq. Övladlarını bir yerə çıxartdıqdan sonra getdi ailə qurdu, Allah xoşbəxt eləsin. Onun üçün hər ataya layiqdir. Siz dedi. Dünən xanım dedi ki, mən öz ailəmdən çox razıyam. Öz ailəsi olmayıb, həyat yoldaşından razıdır, bibisindən razıdır. Amma məsələ ondan ibarətdir ki, bəzən vətəndaşlar, gənclərimiz gedir başqa ölkələrdən ailə quranda. Qursunlar ailə. Yox, mən demirəm, o normaldır. Amma bəzən başa düşməlidirlər ki, adətənlər, onların o çevrələri, məsələn, Ruslarda, başqa millətlərdə, Slavyan xalqlarında bəzi məqamlar var ki, o bizdə qəbul olunmur da. İndi o fikirləşib ki, atası görüb ki, uşaq dünyaya gəlibdir,
Gələndən sonra fikirləşib ki, yəqin ki, o qalmasın orada, müəyyən başqa xalqlardır, belə düşünüb. Amma nəticədə gələnlər, gətirəcəklər. Uşağa yenə də özü qayğı göstərmir. Əgər anadan məhrum eləmişdinsə, gələ özün qayğı göstərərdin. Hərdən bir də mən bir söz deyim. Bəzən bu valideynlər istəyir, belə deyək, ən xoşbəxt ailələrdə sonra bu baş verir. Hərdən ailə münasibətləri korundan sonra uşağı bir növü alətə çevirirlər. Əgər uşağın, əgər ananın əxlaqında və həyat tərzində və onun psixologiyasında problem yoxdursa, heç olmasa ən azı həftədə görüş hüququnu vermək lazımdır. Məsələn, indi Anjela xanım onsuz da 18 yaşına qədər bibi himayəsində idi. Bəli. O qadının, bu qızın 18 yaşında olanda ananın onunla görüşünə mane olmaq, Adəm bəy, bu, üzr istəyirəm, bəlkə də indi həyatda yoxdur. Mən ümumi deyirəm, yəni o fərd üzərində, fərd üzərində danışmırıq biz. Allah ona rəhmət eləsin, həmən şəxsdən danışmırıq. Amma 18 yaşlı bir qızın öz anası ilə görüşünə mani olmaq, inanın mənə, vicdandan yoxsulluqdur. Ümumiyyətlə, xoş gələm qanım, təkcə istəyir atan olsun, istəyir kişi olsun, istəyir qadı dəxli yoxdur. Və yaxud uşaq anada qalıbsa, bu günlərim çox təəssüflər olsun deyirəm ki, ürək ağrısı ilə deyirəm ki, ölkəmizdə boşanmanın sayı həddən artıq artıbdır. Yəni, bu boşanan xanımların hamısına bir mesaj verirəm ki, ümumiyyətlə, ailə dağılanda, ailə münasibətlər körlanandan sonra onun ən böyük acısını yaşayır uşaqlar. Uşaqlar. Ən böyük acısını çəkir. Bəli. Ümumiyyətlə, bizim insanlarımız fikirləşsinlər ki, bilmədilər ki, hər nə olur olsun uşaqların mənafiyini üstün tutmadılar. Bəli. Qanun da bunu deyir. Yəni, Ali Məhkəmənin bununla bağlı qərarları da bu da plenumun qərarı. Adəm bəy, niyə mənim fikrimdə görürsünüz, dünən Cavid bəy, bugün siz, bu insanlar dərk eləməlidir, bu mütəxəssislərin fikirlərini dinləmək lazımdır. Əzizlərim, boşanmaq da olar, ayrılmaq da olar, bu Allahın yazdığı bir qismətdir. Amma boşanma uşaqlara zərbə vurmamalıdır. Uşaq travma vurmamalıdır. İkinci, əgər döymək, işgəncə, nə bilim, hər hansı pis vərdişin, qurbanı olan bir kişi yoxdursa evdə, bu kişi ayağını belə atdı deyə boşanmaq olmamalıdır. Yəni, bəzi məqamlarda bizim elə qadınlarımız, elə analarımız var ki, övladları üçün, övladlarının bütün ailədə böyüməsi üçün necə gözəl analarımız var ki, saçlarını ağardıqlar. Mən demirəm ki, biz o cür zülümlərə göz yumaq əsla. Amma əgər ailədə ayrılmağa ciddi səbəb yoxdursa, uşaqlarınızı düşünün və bunu etməyin. İndi gəlin, ilk sujeti izləyək, sonra davam edəcəyik biz. Neçə dəqiqədir Riqadan ilk sujetim Şahin? İzləyək. İlk sujeti, bilirəm necə, Anjela xanımın ürəyi parlayır. Bilmiyorum nə haldəyim, gidiyorum. Gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece. Ay. Bilmiyorum ne haldeyim, gidiyorum. Gündüz gece, gündüz gece, gündüz gece. Anjela anasının axtarışı üçün bir yola çıxır. Səni axtarıma müraciət edir və səni axtarıram da həmən axtarışla bağlı Riqadadır. Nina'nın yaşadığı bu məhəllə bu evin qarşısında. Nina illərlə burada yaşayıbdı. Riqada. Anjelanın xatirələrində qalan o küçə, o məhəllə, o ev. Salam, xoş gördük. Mən Nina Çırnışova üçün buradayım. Onu tanıyırsınız? Xeyr. Axı bu ev onundur. Ola bilər. Biz bu evi almışıq. Kimdən almışsınız? Adını bilmirəm. Necə yəni, siz evi kimdən aldığınızı bilmirsiniz? Mən bilmirəm, anam bilir. Onu bizə satan şəxs isə bildiyimə görə Almaniyada yaşayır. Bəlkə ananızı çağırasınız? Xeyr, o uzanıb. Mən onu narahat eləyə bilmərəm. Başa düşürsünüz, anasından ayrı düşən bir qız anasını axtarır. Və
Və sizin verəcəyiniz xəbər o qızı çox sevindirəcək. Bildiyimə görə, o qadını tanıyan bir qonşu var idi. O da 2 il əvvəl ölüb. Deməli, əziz tamaşaçılar, gördüyünüz bu ev, bu küçə, bax, burada xatırladınız ananız. Ev Anjela xanım. İllər öncə satılıb. 2008-ci ildə də Nina sizə yazırdı ki, təcili gəlin, adil ədli şəxs və şərikim evimi əlimdən almaq istəyir. Və sonra da sizin yazdığınız məktubdan sonra ananız yoxa çıxdı. Düzdür? Düzdür. Ananız elə yoxa da çıxıb. Mən həmən adili tapdım. Daha doğrusu Əhməd, neçə Əhməd tapdım? Neçə adil tapdım? Əsl adilə getdim, çıxdım. Dedim ki, qardaşım, bu qadını tanıyırsan, ilk öncə dedi, xatırlamıram. Sonra mən ona xatırlatdım ki, siz mühafizə xidmətində işləmişsiniz, sizin bir kofi dükkanınız olubdu. O zaman dedi ki, qoy biraz düşünüm. Siz bir Azərbaycanlı qadınla danışmışsınız, qoy düşünüm deyib, hələ ki düşünün. Amma bildiyim odur ki, ev bir kişi tərəfindən o ailəyə satılıbdır. Mən xan, sizin dediyiniz xan adlı o şəxs, yəni xan deyil, adı Ulduz xandır. Görünür ki, Nina onun adını tam deyə bilmirmiş, ona xan deyirmiş. Mən Ulduz xan bəylə də danışdım və əyləşin, özü pis deyiriz, bilirəm. Bir dənə yardım edin. Ulduz xan bəyi də tapdım. Nina 2008-ci ildə onu hədələyən adil və şəriki ilə bağlı Ulduz xanın yanına həqiqətən mi gedib? İnanılmaz hadisə. Azərbaycana gəlmək istəyəndə məlum olur ki, bu adam artıq ölü kimi qeydiyyatdan keçir. Sağ olduğu halda valideynləri adına ölüm kağızı çıxartdılar. Öz oğlunun qəbir daşını belə qoyub. Vətənə gələ bilməyən Samir səni axtarır ama müraciət etdi. 16 ildə ailə qurmuşuq, 16 ildə yoldaşım sağdır. Hətta deyirəm ki, DNA testinə qədər gedir, amma dəhşət. İnsan inanmır, deyirsən ki, bəlkə filmə baxıram, bəlkə roman oxuyuram. Birazdan səni axtarıram da. Davam edirik, əziz tamaşaçılar. Mən qeyd edeyim ki, dönürəm taliyama. Bu arada mən bir daha deyirəm, Xəqani Həsənov Sabah Şəmkirdə olacaq. İndidən bu aksiyada iştirak etmək istəyənlər, Tovuz, Gəncə, Astafa, bütün Qərb bölgəsini mən izləyənlər 050-603-81-82-yə zəng edin. Dostlar, bu həftə ürəyim istəyir ki, belə ancaq tamaşaçılarımla olan talilər işləyəm. Ona görə Xəqani doktor da məni bağışlayan sponsor haqqında məlumat oxumaq istəmirəm. Nə deyirsən? Necə məsləhət? Amma doktor haqqında danışmaq ehtiyacı özü burdadır. Özü bəli, bəli, özü burdadır. Kifayət edir və bu arada tamaşaçılar da görür. Sabah da Şəmkirdə olacaq. Zob xəstəliyindən əziyyət çəkən hər kəs müraciət edib bu aksiyada iştirak eləsin. Deməli, Ulduz xanla mən danışdım. Ulduz xan bəy dedi ki, mənim yanıma Nina adlı qadın gəlməyibdir. Üç Azər çıxdı Riqada, mən də əsl Azəri tapdım. Adil, üzr istəyirəm. Adil. Adil, bəli, üzr istəyirəm. Adil bəy? Bəli, bəli, eşidirəm. Canlı yayımdasınız, Xoşgədən Baxşəliyevadır sizə zəng edən. Hal-hazırda sən axtarıram efirdədir və Anjela xanım sizi eşidir. Adil bəy, Adil bəy, öncə bu sualıma cavab verin. Siz mühafizə xidmətində, mühafizədə ümumiyyətlə işləmişsiniz? Yox, heç vaxt işləməmişəm mən.
Mən 81-ci ilin yayından gəlmişəm bu Riviya. 81-ci ildə. Nə işlə məşğul olmuşsunuz? Mən dəmir yolda işləmişəm, olmuşam, briqadir olmuşam. Sonra da olmuşam, dejurno pastansı olmuşam, Tornikan stansiyasında. Sonra nə işlə məşğul olmuşsunuz? Sonra, onda Perestroika vaxtı, 84-cü ildə sıxmışam oradan. Sonra da işləmişəm, olaynı şəhərində işləmişəm oradan. Nə işləmiş? Orada pazarlı çasta orada tələbat vardı, orada işləmişəm biraz. Oradan da komutator zavodda işləmişəm sonra. Duntes küçəsində. İndi nə işlə məşğulsunuz Adil bəy? İndi pensiyonerəm. Yəni bilirəm, yəni nə işiniz var? Yəni heç bir işiniz, bir biznesiniz, bir nəyinizsə yoxdur. Yox, mən bizneslə məşğul deyirəm. Yaxşı, siz Nina'nı tanımırsınız. Nina'nı mən tanımıram. Mən belə mənim qabağıma çox belə söhbətlər çıxdı qabağıma. Kömək istəyiblər məndən. Əlimdən gələni kömək eləmişəm. Ancaq ki, mən o Nina'nın onun sifəti yadıma gəlir. Səhv eləmirəmsə bir dəfə evə bazarlıq eləməyə gedəndə mən onu görmüşəm, o qadını görmüşəm. Səhv eləmirəm. 90-cı illərdə görmüşəm onu mən. 2000-ci illərdən yox, 90-cı illərdə görmüşəm o qadını. Belə yadıma gəlir ki, bazarda aynı anda gördüm dedi siz Azərbaycanlısınız. Belə bir qadınıdır. Bax sifətinə indi baxıram, belə yadıma gəlir. Geyimi də belə dəbdəbəli döyürdü. Belə prostoy geyimdə idi. Belə ənsək qadınıdır. Gülər üzüldü belə canım. O danışdı o gülər. Salam belə ki, mən də oralıyam. Belə canım var. Yoldaşı oralı dedi. Necədir? Belə bir söhbət elədi. Nə baş verdi ki, o qadın sizin yaddaşınızda qaldı? Xatirinizdə qaldı? O qadın, mən çünki o qadının şəkilə yaxşı baxanda başladım da yadıma salmağa. Siz Nina deyəndə səhv eləmirəmsə elə Nina idi. Həmin qadın olubdu. Bu da olub 90-cı illərdə. Yəni, Adil bəy, deyirəm ki, heç mənim 5 gün qabaq yediyim yemək yadımda qalmır. Siz həmən vaxtı necə xatırlayırsınız, necə yadınızda? Valla, əhsən sizin yaddaşınız mükəmməldir. Həmən dövrdə bu qədər informasiya bolluğu. Bəli, bəli, həmən dövrdə. Bu qədər informasiya bolluğu yox idi. Oralarda insanlar bir tikə çörək üçün necə qazanaq, necə dağılır, sovet dönəminin bitişi dönəmi idi, nə danışırsınız? Yox, informasiya, yəni bu gün... Bəli, bəli, mən orada həmin vaxtlar, mən ondan sonra mənim dostum var idi, Sumqayıtlı balası var idi, əsli Şamaxlıdır, Marakan, Aleq idi. Aleq işləyirdi, firma Kardiyan açmışdı, orada işləyirdi. Mənim də yanına götürmüşdü, biz bir yerdə çalışırdı onunla. Sonra Aleq biraz bankrot oldu, belə də işlərində zatda girdi, sonra da belə borcadı. Onda belə zənə, işlər onda dəyandı. Sonra Yunak firmasında belə çalışmışam onda birlikdə. Yəni, Nina'nı elə-belə təsadüfən yaddaşınızda qaldı. Nina'nı mənim belə yaddaşımda gəlir ki, belə bir qadın baxıram sifətlə də, gördüm əynində geyimi də. Səhv eləmirəmsə, o durduğu yer, o şəkildə. Matviyyə bazarında Lelin kişəsi bu deyirdilər, indi Brivvası. Onun qarşısında polis idarəsi vardı orada. Polis idarəsi də Kiros Krayon deyirdilər. Səhv eləmirəmsə, o izdaniyadır, belə görüşür. Həmin o zidaniyə. O da 1901-ci ilin zidaniyası. Səhv eləmirəmsə o zidaniyə. Həmin o kərpişdən o şəkil çəkildi. Əhsən. Adil bəy, yəqin siz bu evi, bu indi evin görüntüsünü verin. O evi də xatırladınız da. Evi baxıram mən beləcə də, biraz mutlu görüşür də, belə sən deyən asıq görüşmür. Amma o quruluşundan görürəm ki, o Kirovski rayon polisiyasının bir yanıdır, bax oradır, Matviyyə bazarının yanı. Aha. Bu da odakı tramvay xətti kəsən. Bu ev Almaniyada yaşayan bir şəxsə satılıbdı. Mən sizə zəng eləmişdim deyəsən. Dedi, sardasınız? Bəli. Mən Fransada, Nisa'dayım. Bəli. Mənə dedilər ki, ya Almaniyadadır, ya da Fransadadır həmin adam. Yox, mən Belgiyaya getdim, Belgiyadan gəldim mən sonra. Evi dedi, alan adam hal-hazırda Avropadadır. Satan adam. Yox, mən gəlmişəm, ayın 30-u gəlmişəm bura. Mən ayın 30-u birinə keçən günü gəlmişəm, bura gəlmişəm. Mən deyə qədər yaşayacağım. Niyə Nina sizin marağınızı çəkdi? Mən deyə qədər yaşayacağım, özüm Zəngilan rayonlarına, Mincivan stasında da. Bilirəm. Adil bəy, sizinlə bağlı məlumatımız var? Və mənim üçün maraqlıdır. Yüzlərlə insanların içində necə ola bilər ki, Nina xanım sizin marağınızı çəkir və yaddaşınızda illərdir yaddaşınızda qalıbdır. Bu necə ola bilər?
Deyir ki, bəli, o boyda bəli, insanların içində Nina necə sizin yaddaşınızda qalıb? Bayaq. Mənim çünki mən çünki o qadın orada mən belə bir qadın görəndə bəlkə də Nina deyim, Nina deyim, mən bunu 100% deyə bilmərəm. Ancaq mən orada bazara gəldim, alış-veriş eləmək istədim. Onda biz danışırdım, o da Azərbaycan uşaqları adı vardı bazarda Albert İrəndir belə zəbə. Onlarla söhbət edəndə birdən keçirdi yarına, dedi Azərbaycanlısı, dedim hə. Dedi mən də bu Azərbaycandanam, dedi Bakıdanam, dedi beləcənə. Bir də belə salam verəşim, bir ana belə getdi. Sonra bir dəfə də səhv eləməyəmsə bir dəfə də görmüşdüm onu mən. Aha. Bir dəfə də sonra görmüşdüm onu. Elə o vaxtlar. Bilirsiniz də onun evi, o evi ilə bağlı 2008-ci ildə bəli, qızına zəng eləyir ki, evimi Adil və bir şərikim əlimdən almaq istəyirlər, dərhal gəlin bura, mən evi sizin adınıza keçirim. Və evi onun əlindən alanlar sırasında Adil adlı şəxs də var. Adil, mən elə indiyə ki, bir adamın 10 köpüyünə göz düşməmişəm, əlindən gələndə də həmişə kömək eləmişəm insanlara, əlindən gələndə hər tərəfdən. Hı-hı. Ancaq ki, mən belə işlərlə heç vaxt məşğul olmamışam. Məni burada bizim pasollardan tutmuş, bizim cəmiyyət sədridir. Mən özüm cəmiyyət sədrində Əlbaşar Nəsirovun masalıdan onun vaxtında cəmiyyətdə fəal köpək eləmişəm. O vaxtlar çox pis vaxtlardılar. Bizim təzə-təzə burada orada sulucu deyilən saldatlarımızı vayənin çəstə incidirdilər. Onları biz oradan qaçırdıq. Mən onları Azərbaycana yola salmışam. Aydın da, yox, mənim sizə deyəcək bir sözüm yoxdur. Mən sizi günahlandırmıram. Mən sizə xanıma yazılan məktub, xanımın yazdığı məktuba əsasən bu sualları verirəm. Adil burada polisdə 3 nəfər polisdə işləyən olur. Mən o gün siz mənə deyəndən sonra mən başladım şəhərdə soruşmağa. Kimlər olub polis? Polis var, Adil olubdur. Mingəçevirli çevirdi, hansı ki o da buradadır. Onun da özünün restoranı zadı var. O 90-cı illərdə o çox belə mükəmməl bir vəziyyəti yaxşı idi, qalxmışdı da beləcə də. Kioskaları vardı, zadı vardı, işlədirdi beləcə də. O oğlan da necə var idi? Kofe şopu. Bəli. Kofe dükkanı. Yox, kofe dükkanı bilmirəm vallahi onu. Yox, onu ancaq bazarın içində o paltar falan siqaret satmaq var. Aydın da, Adil Bey, təkrar dönəcəyik. Çünki bu məsələ burada qapanmır. Təkrar dönəcəyik. Oldu. Gəlin öncə hələ bu ev məsələsini qoyaq bir kənara. Adətən biz öyrəşmişik. Mülk, mal birinci növbədə bizim diqqətimizi çəkir. Amma mal da, mülk də Allaha məxsusdur, Yaradana məxsusdur. Bizə qalmır. Nina'ya keçək. Ananızdan sizə gətirdiklərim var. O qapı da açılıb, açılmayacaq. Nələr olacaq, biləcəksiniz. Amma sizə bir kədərli bir xəbər o xəbərdən sonra davam etmək istəsəniz, edəcəyik. Etmək istəməsəniz, etməyəcəyik. Və o xəbərdən sonra bu qutunu mən sizin üçün açacaq. Anjela xanım, sizdən bir ricam var. Güc olun. Bu həyatda sizin necə bir güclü savaş verdiyinizi özünüz danışdınız mənə. Bəlkə də indi dözümünüz daha çoxdur, amma uşaq vaxtı bütün onlara dözmək, o küçənin ortasında anasının şəklinə sarılıb göz yaşı tökmək, atasının qorxusundan ananın şəklini gizlədən bir qadınsınız siz. Deməli, buna da dözəcəksiniz. Gəlin. Nina. Nina'nın başına neler gelip, gelin izleyek. ...2015. Ilde Nina kızının hasretiyle gözlerini yumur. Hər gün telefon zəngi gözləyən, günlərin bir günü qapı döyüləcək və Anjela içəri girəcək arzusuyla yaşayır. Amma günlərin bir günündə qəflətən gözlərini əbədi olaraq bu dünyaya yumur və gördüyünüz bu sakit yaşıllıqların içərisində olan
qəbirsanlıqda oynayır. Anasıyla qovuşacağı günü səbirsizliklə gözləyən Anjelaya anasının ölüm xəbərini vermək mənim üçün çox çətindir. Bilmirəm, Anjela Riqaya anasının məzarını ziyarətə gələcək ya yox, amma mən bugün Anjelanın əvəzinə, onun yerinə bu məzarlığı ziyarət etməyi özümə borc bildim və illərlə qızının həsrəti ilə yaşayan körpə balası Qazaxıstanda əlindən alınan və illərlə bir gün qızıma qovuşacağım deyib fəryad edən bir ananın məzarını ziyarət etmək və onun sevdiyi ağ gülləri onun məzarının üstünə qoymağı özümə boş bildim. Sadəcə susaraq özlüyorum səni. Hiç tanımadan ne garip, ne garip. Sense uzak, çok uzakta. Bir denil gibisin resimle yerde. Bir deniz gibisin Bir həsrətin sonu. Anjelanın ana həsrəti və Anjelanın anası ilə bağlı hekayəsi burada bitdi. Riqada. Gördüyünüz bu məzarlıqda. İndi Nina'nın ruhu şaddır. Çünki qızının onu axtardığını və qızının onunla bağlı xəbər aldığını artıq bəlkə o da hiss edir. Sevdiklərinizi qoruyun, sevdiklərinizə bu həsrəti yaşatmayın. Arar bulur muydun beni, beni sahipsiz mezar olsaydım, olsaydım Arar bulur muydun beni? Zərbə, evinin əlindən alınması filan bir iç saxlayıb. O öləndə içi də tərk edir. Ölümündən
Ölümündən bir gün əvvəl iti belə tərk edib onu. Amma bütün qonşularına qızı ilə bağlı danışırmış. Çox gözəl, çox ağlı bir qızının olduğu, ailəsinin, övladlarının olduğu, qızı onu gəlib aparmaq istədiyini və s. və ilə axır. Yəni, hər şeyim var, amma heç nəyin yoxdur bu həyatda. Ən çox sevdiyi də ağ qızıl güllərdi. Onu mən sizin adınızdan o məzarlığa apardım. O qədər gözəl bir məzarlıqda uyuyur ki, Anjela xanım. Meşənin içərisində. İnanın mənə ki, hardasa bir iki saat oturdum orada. Təyyarəm də gecə idi. Ruhum dincəldi orada. Yəni, bu ev, eşik, mal, mülk, iddialar, egolar uğrunda savaş apalanlar bilsinlər ki, son mənzil oradır. Bugün Nina'nın evinə sahib ola bilərsən, amma bil ki, o sənin deyil. Necə ki, Nina'nın olmadı. Balaca bir qəbirdir, hətta baş daşı belə yoxdur. İtib batmasın deyə Nina'nın adı yazılıbdır. Görürsünüz orada yəqin ki, ikili ekranda göstərir əməkdaşlarımız. Xatirələr. Geriyə xatirələr qalır. Sevdiyi ağ qızıl güllər və bir də izləyək. Bu alma ağacını siz əkmisiniz? Xeyr. Yəni, bu evi bu şəkildə mi almışsınız? Yox, bu evi belə alıb təmir etdik, ağaca isə dəymədik. Siz bilirsiniz ki, bu ağacı o qadın əkib? Xeyr. Bizə ilk məlumatı belə vermişdilər. O evin qarşısında alma ağacı var. Və o alma ağacını Nina öz əlləri ilə əkibdi. İndi bu, biz Nina'nın evinin qarşısındayıq. Gördüyünüz bu alma ağacı ki var, Nina'nın əkdiyi bu alma ağacı. Düşünürəm ki, anasının əkdiyi ağacın verdiyi bar, bax, gördüyünüz bu almaları Anjela anasının xatirəsi kimi qəbul edəcək. Çox təəssüf ki, mən bu evdən anasından geri qalan heç bir xatirəni Anjela üçün apara bilmirəm. Çünki bu ev satılıb, bu evdə artıq başqa insanlar yaşayır. Sadəcə bu evin həyətində Nina'nın əkdiyi bu ağac var və bu ağacın üstündən yığdığım bu almalar. Nina'dan geri qalan bu almanı mən qızına aparacağım. Neysə. Hətta ananıza da alma göndərmişdiniz. Hətta ananızı belə alma göndərmişdi, çünki o almanı çox sevirdi. Çox çətindir danışmaq. Bu dəqiqə mənim üçün çox çətindir, nəsə danışmaq. Hər dəfə tapırsınız və tapanda da itirirsiniz. 18 yaşındakı kim? Tapdınız və itirdiniz. Sadəcə onu 3 gün gördünüz. O 3 gündə qorxu içində. Atam indi gələcək, atam indi görəcək, atam öldürəcək, atam vuracaq. Həyatda 6 gün görmüşəm. 57 yaşımdan bəri 6 gün.
İndi də həmişəlik. Siz də almanı sevirsiniz. Baxçanızda ən gözəl birinci surətdə var idi. Birinci surətdə var idi. Qapıdan girərkən Anjela xanımgilin həyətinə mənim ilk diqqətimi çəkən həyətdəki böyük alma ağacı idi. Elə qapıdan girdim, o ağacı görəndə, yəni mənim də az çox bilgim var axı, yəni məlumatım var. İnanın mənə ki, heç nə də deyə bilmirəm. Birinci sujeti verin də, birinci sujeti efirə verin. Və meyvələrdən ən çox sevdiyim almadır. Siz? Ən çox sevdiyiniz alma. Alman dağına qoşdurur. Təsəvvür eləyin, qapıdan girəndə o almaları gördüm. Və xanımın dediyi o söz ki var idi, o söz mənə o qədər təsir elədi. Məni bağışlayın, Jeyla xanım. Siz də o alma ağacını yaxşıca qoruyun. O alma ağacı mən o evi alan şəxsə dedim ki, bəs nə yaxşı evdə təmir apardınız, hər şey elədiniz, amma o alma ağacını təmizləmədiniz. Dedi ki, bilmirəm, anam istəmədi. Bu məlumatı da verim ki, anam mənim qabağıma çıxmadı, qarşıma çıxmadı. Ana gizləndi, o evi alan qadın. Ana gizləndi, qarşıma çıxmadı. Dedi ki, anam dedi ki, evi təmir elə, hər şeyi, amma alma ağacına dəymə. Ürəyim sızlayır bunun, ürəyim ağrıyır. Həqiqətən həyəcanlanmaq deyil bu. Bu sadəcə sızıltıdır. Bu sadəcə sizə, sizin o ana istəyinizə heç bir əlac tapmamalıdır. İstədim torpaq götürürüm. Fikirləşdim ki, yox, onun öz əlləri ilə əkdiyi və çox sevdiyi almadan gətirəcəm qızını. Savaşınızı aparın, ananızın malına, mülkünə sahib çıxan vicdandan yoxsunu cəzasını verdi. Siz əgər desəniz ki, Xoşqədəm xanım, davam edək, davam edəcəyik. Yox,
Deseniz ki benim için burada her şey bitti. Mübarizəni davam etdirmək, həmən o vicdandan yoxsun, kimsəsiz tək, xəstə bir qadını başına bu müsibətləri gətirəcək qədər vicdana sahib olan bir insanla axtarılıb tapılması və cəzasının alınmasını istəyirsinizsə, davam edin. Yox, Xoşqədəm xanım, mənim dünya malında gözüm yoxdur, mən sadəcə anamı axtarım. Mən sadəcə həyatımda 6 gün gördüyüm bir qadınla ömrünün son günlərini keçirmək istəyirdim. Deyirsinizsə, ona da razıyım. Mən siz dediyiniz kimi, dünya malında gözüm yoxdur, heç kəs bu dünyadan heç nə aparmır. Amma mən çox maraqlıdır. Mənim anam bu vəziyyətdə salan kimdir? Mənim anam niyə bu vəziyyətə düşdü? O mənim üçün maraqlıdır və mən onun axtarışını istəyirəm, görüm. Bunu kim elədi? Görürsünüz, telefonda Adil danır, tanımıram. Bəlkə bu Adil deyil. Yəni yazdığı məktublar göz qabağındadır. Yəni deyirsiniz ki, o evində özü öz əcəli ilə mi ölüb, yoxsa öldürülüb? Bəli, bu mənə çox maraqlıdır. Mən onun axtarışını istəyirəm biləz. Nəyə görə ki, də bilməyim. Çünki tamam. Mənə çox maraqlıdır. Çünki o məndən çox kömək istədi. Deməli, burada nəsə bir məsələ var, qaranlıq məsələ var. Bəli, mən bu məsələnin açılmağını istəyirəm. Açılmağını istəyirəm. Mən bu məsələnin açılmağını istəyirəm. Görün, kimdir onu elə? Kimlər onu incitdi? Niyə incitdi? Nə ağardı? Nə elədi? Nəyə görə incitdilər onu? Niyə? 2008-ci ildən 2015-ci ilə qədər Nina harda oldu? Bəli. O mənimlə əlaqə saxlamasa mümkün yox idi. Çünki o məndən hər ay az da olsa bizə mənə pul atırdı. Sizə mən... pul belə göndərirdi. Bəli. Mən deyir... Ya yox, 2008-ci ilə qədər yazışır. Yox, sizin, mənim üçün Xoşqədəm xanım maraqlıdır. Sizin neçə yaşınız var? Ailəli idi, uşaqları var idi. Yaxşı, sənə pul atan ananı ailəli deyirik, atası qoymadı, atası görüşməyə imkan vermədi, atanı qınıyırdı. Əgər bir ailəli, anam mənə pul atırdı deyən bir qadın, nədən anasını axtarmasın? Ay, Nurə xanım, anasını niyə axtarsın? Anasını tapmışdım da. Ana ilə görüşüb, ana da ona pul ana göndərib. Ana deyir ki, sən mənə lazımsan, ay, sən istəyirəm. Sonra qaynatasını göndərib ay, anasını gətirmək üçün. Biz danışmışıq, siz yox idiniz. Siz yox idiniz, ona görə bilmirsiniz bunları. Dalınla düşmüşəm mən neçə dəfə. Prosto gəlmədi, yaşamağa bura gəlmədi. Əvvəl gəlmək istədi, sonra yox. Əslində qadın gəlmək üçün qaynatanı çağırır. Qaynata gedir, nə olur, nə olmur, geri dönür, xanım deyir, gəlmədi. Xoşqədəm xanım, bu doğru bir şeydir. Qızı getməsin, qaynatamı göndərirəm, getsin, mənim anamı gətirsin. Elnurə xanım. Mən belə şeylərə, mənə, ümumiyyətlə, mənə belə, mən yenə deyəcəm. Elnurə xanım, başa düşürsün ki, ilkindən başlayacağım bu xanım bu sində bəlkə də bilmir. Yox, bəlkə çölçülüyü bilmir. Gəlin, gəlin, amma mən anamı istəyirəm deyə, anamı istəyirəm. Bu günləri maraqlanıram ki, mənim anamın evi görüm, anam ölübdürmü, kimə satılıbsa, ona marağım varsa, mən necə anamı görməyə getməyim? Necə anamı görməyə getməyim? Mənə inandırıcı gəlmirdi, əzizim. Elnurə xanım, bu məzlum bir qadın. Əzizim, məzlum qadın deyil. Əgər bura çıxıbsa, anasını axtarmağa gəlirsə, bu gün də deyir, Xoşqədəm xanım, mənim anamı görüm, necə ölüb, öldürülüb, bunu istəyən qadın... Anası ona ehtiyacı olan vaxtı, özü də bilir ki, o İndi ana... İndi istəyir, o vaxtı dili yox. O ana ona atmayıb, 18 yaşında gedəsən Riqaya, anaya sarılasan, amma atanın qorxusundan geri qaydasan. Görün, abura baxın, həyyə baxın, İsmətə baxın, böyüyə hörmətə baxın. 18 yaş olmuyor, bir ailəli uşaqlı adam olubdur, uşaqları olub. Yox. Yox, Xoşqədəm xanım, gəlin hər şey olduğu kimi danışaq. Bəlkə boşanma, onu verir. Mənim üçün əvvəla
kadar maraqlıdır. Bir kadın evinde necə təkcə ölə bilər? Bunun anası mı, bacısı mı, qohumu mu? Bir insanı yoxdur bu. Yəqin o kişi də, həyat yoldaşı da onunla bağlı nə isə bilirsə, bəlkə demir, bu da bizim kişilərə məxsus olan bir xarakterdir. Ola bilər onunla bağlı Çində bir qəzəf var, onunla bağlı bir nifrət var. Onu biz hardan bilirik, nələr baş veribdir. Amma mənim yenə xanım mənə inciməsin. Gözəl ailəsi var, atası yaxşı tərbiyə verib. Mən özünü girəndə də onun oturuşuna, duruşuna fikir verdim. Sadəcə, mən bunu deməliyəm. Əgər ananı istəyən qız, ana da onu atmayıb. Ha, atmış olsaydı derdim, o ananı niyə axtarırsan? Bunun dəfələrlə burada demişəm. Aynen. Amma sənə atmayan ananı, sənə pul göndərəndə pulunu qəbul edirsən və ananın arxasınca getmirsən. Bu düzgün deyil. Bu mənim fikrimdir. Yox. Eləməyin. Anjela xanım. Anjela xanım düz deyil. Valla düz. Həmişə. Elnura xanım burada olan vaxtı ne deyibsə hamısını düz. Çox sağ olun. O milyonlarla pul atmayın xanım. Hərdən bir, qulaq at, 50 dollar pul at ki, uşaqlara nəsə də al, məsəl üçün. Hədiyə al. Ki, hədiyə al. Yəni, o kasıb qadın idi də, əgər o ürəyindən keçib onu atırdısa, o 50 dollar atırdısa, sən ananın xəstə olan vaxtı, ananın köməksiz olan vaxtı, ananın sənə ehtiyacı olan vaxtı, sən attın on 50 dollar. Xanım, siz danışırsınız, birin bir söz, birin bilmirsiniz. O belə bir söz var, deyir, əri ölən arvadı it dedik, deyər. Bəzən elə olur ki, adamın bəxti gətirmir. Siz də bəxti gətirməyəndə. Bəxti gətirməyəndə. Övlad anadan yetim qalır, atadan bəli. Yetim mən qalır. Mən o yetim qalmanı anlayıram. Mənim dediyim ona başqa şeylərdir. O görün, anasız bir qız idi. Nədən? Yox, yox. Yox, mən razıyam. Şirinizə hörmətlə yanaşıram. Mən ola bilə talihsiz qadındır, bəxti gətirməyib. Amma ananı, ananla evlad arası. Əzizim, baxın. Siz bəzən qınamaq olmur, insanı. Qınamaq çox. Baxın, Adəm bəy, siz gəncsiz, cavansız. Bilirəm, peşəkar bir vəkilsiz. Amma mən həyatdan... Həyatdan gəlib 50 yaşına çatıb. Həyatdan... Yox, o, hələ 10-50 yaşına çox var. Çox əlbət. Hə, o, həqiqətən də mən bir şey deyim. Bəzən, bax, bu, axşam Xoşgedəm xanımla danışıram, söhbət edirəm. Xoşgedəm xanım deyir ki, bu nə səsdir sənin yanından gəlir? Deyirəm ki, mənim nəvələrim hələ gözləyir ki, mən yatağım, sonra yatsınlar. Yəni, biz anayıqsa, biz nənə isə, bu sevgimizi, istəyimizi nə ilə göstərəcək? Qardaşım, bir ana həsrətinlə, bir ana həsrətinlə yaşayan bir qadın. Necə ola bilər anasının arxasınca getməsin? Gəl, mən bunu inanmıram. Bəzi elə məsələlər var. Digər mövzuya keçəcəm. Digər mövzuya keçəcəm. O, təşəkkür edirəm sizə, Anjela xanım. Bu məsələnin də araşdırması gedir. Siz deməsəniz də mənim üçün də maraqlıdır ki, o ev kimin əlində keçir və Nina ölüb yoxsa öldürülübdür. Buna görə mən sizdən daha çox istəyirəm. Bəli. Siz hələlik otura da bilərsiniz, gedə də bilərsiniz. İstəyirsə çıxın, özünüzü pis istəyirsə, çıxın. Bilmirəm, səhv etdim. Birinci istədim torpaq götürəm, sonra dedim yox. Kaş torpaq da götürəyim. Kömək lazımdır. Onu da gətir dərəz. Hə? Gətir. Bu arada mən təşəkkür edirəm gözəl Şəhla xanıma. Onun dəyərli həyat yoldaşına. Onun dəyərli həyat yoldaşına. Riga'dan məni izləyənlər. Çox gözəl bir şəhərdir. Təəssüf edirəm ki, çox qala bilmədim. Amma sevginiz, o bir günlük sevginiz mənim üçün dünyaydı. Ancaq bilirsiniz ki, biz böyük bir axtarışa start vermişik. Mahirlə qardaşının şəkilini verin. Mahir və qardaşının şəkilini verin ekrana. İldırım və Mahir, Cəbrailov, Mahir Cəbrailoğlu, Cəbrailov, İldırım Cəbrailoğlu. Litvada, Vilnius şəhərində itkin düşüblər. Mənim orada da çox böyük bir araşdırmam və hədələri indidən alıram. Neysə, bunu qoyaq bir kənara. Böyük bir araşdırmadır. Onunla da bağlı çox böyük bir, artıq 4 gündür böyük bir araşdırmamız gedir. İzləyəcəksiniz. Bəzən ailələr belə bu araşdırmalarda qorxur.
Amma mən qorxmuram. Adəm. Ailələr olur ki, bu həm... Sadəcə məqsəd üçün axtarır və ya məqsəd, yəni, kimisə şantaj eləmək üçün. Amma bizə müraciət olduysa, mən gedirəm. Çox, səmimi məsələləri, səmimi yanaşma az olur. Çox ona görə alır. Mən Anjelaya səmimiyyətinə inanıram. Səmimiyyətinə inanıram. Hissə onu xanım ilə üzündən də, bəli, üzündən nur yağı, davranışından da hiss olunur. Bir olur, axtarışımız vardı, xatırlayırsınız da, iyun ayının ikisində Yasamalda itkin düşmüşdü Rasim. Xatırlayırsınız, bəli. Gelsin, gelsin studiye. Verirsiniz ayol. Deyirəm, hərdən özümü parçalayım, rejissor otağında da oturum. Hər şeyi eləyirəm, bir ora qalmağım qalıb, ora da qalxacağım. Gəlin, gəlin, gəlin. Gözəl xanım. Və mən qeyd edeyim ki, ikili ekranlarda axtarışlarımız var, araşdırmalar var. Cəbrailov Mahir Cəbrailovlu, Cəbrailov Yıldırım Cəbrailovlu. O cümlədən digər ikili ekranlarda Əlizadə Səbuhi, Cavadova Aysel, Cəfərov Zəfər və onlarla bu kimi axtarışlarımız var. Dostlar, bu axtarışlarımızla bağlı bizə müraciət edin. 055-101-0147 əlaqə nömrəmizdir və bütün axtarış və problemlərinizlə bağlı 15 ilin tək və yeganə axtarış proqramı Sən Axtarama müraciət edin. Böyük araşdırmalar, böyük belə deyək, axtarışlarımız burada inşallah 15-ci ilimizdə burada yekunlaşacaq. Bu arada hər bir uğurumuza sevinirəm. İnanıram ki, digər insanlar da, başqa peşələrin sahibləri də hər bir uğuruna, məsələn, məhkəmələrdə qalib gələndə, məsələn, hansısa bir xəstənizə şəfa verəndə, sağ salamat, xəqani doktor, mən sağaldım, sənə minnətdaram deyəndə, bu sizin uğurunuzdur, nə qədər sevinirsiniz. Biraz öncə mənə dedilər ki, mənim dəyərli dostum, anarım, deməli, bir dəqiqə Şahin yazmışdı deyə, sən hara yazmışsan Şahin? Hə, haradadır o? Deməli, bizim bilirsiniz ki, Anar Ağakişiyev Azərbaycanın və dünyanın tanıdığı bir nömrəli stilistdir, bilirsiniz. Eyni zamanda bizim də ARB televiziyasının əməkdaşıdır. Hal-hazırda, deməli, Fransada, Lyon şəhərində 2024-cü ilin deməli, yarışması və treyninglərində iştirak edir və 28 ölkədən ekspertlər var ki, o ekspertlərdən biri də bizim dəyərlimiz, mənim sevimlim, dostum, hər uğurunu öz uğurum kimi gördüyüm Anar Ağakişiyevdir və orada mütəxəssis kimi Azərbaycanı təmsil edir. Mən ona, bax, görürsünüz burada da Anarın adını verir, ona baxıram, qürur duyuram. Həm Azərbaycan deməkdir, Azərbaycanın adından iştirak eləyir. Eyni zamanda ARB televiziyasının əməkdaşıdır. Ona görə ümid edirəm ki, Anarın uğurları daimi olacaqdır. Mən onu çox sevirəm. Ona belə deyək, inanılmaz sevgim var. Bir də Anarın səhifəsini izləyirəm. Baxıram ki, belə bir dənə kitabdır. Yəni, dedektiv janrındadır. Sən tanımırsan? Oxu bunu, Mürşik Mehdini. İnanın mənə, aldım elə bir, iki, üç səhifəsini oxudum. Dostlar, mükəmməldir. Mən əslində Anarın səhifəsində görmüşdün. Anar, çox təşəkkür edirəm. Həm gedirsən gözəllikdə... Xanım, mən indi vəkil olmaq gibi, biz belə deyək də, belə hadisələr çox rastımıza çıxır. Bilirəm, sən tarif. Də yazmışsın. Həm, mən... mən də yazdım, amma belə deyək də, mən özüm dedektiv oxumuram. Yazsan da... Amma bunu... Mən özüm oxumuram. Oxu deyirəm mən... də, deyirəm oxuram. Klassikanı oxuram, yaxşı. Alıram, amma əslində mənim üçün heç bir dedektiv maraqlı deyil. Tamaşaçılarımıza da deyirəm ki, yəni alın, oxuyun və inanılmaz bir kitabdır. Anara da uğurlarının davamını arzulayıram. Yeri gəlmişkən o kitabı da dedim ki, alasınız. Deməli belə. Dostlar, Rasim Yasamalda itkin düşmüşdü və avqust ayının 19-unda baxmayaraq ki, biz artıq tətildə idik, bir xəbər aldım. Gəlin öncə xatırlayaq, həmən vaxta geri dönürük. Dönək, bizə bacı müraciət etmişdi.
Məmmədov Rasim Məmmətağoğlu 2 iyun 2004-cü ildə Bakıda itkin düşüb. Bacısı burada studiyamızdadır. Harda itkin düşüb xanım? Hansı bölgədə? Yaşamal ATS-in qarşısında otururdu. Prosta hava alırdı. Mən nəsə o günü çox narahat oldum. Getdim saat 12-dən sonra onu götürməyə və gəlim. Gördüm ki, artıq orada yoxdur. Bəli, biraz psixoloji problemləri var. 53 yaşındadır. 53 yaşında. Həmən gün geyimi necə idi? Əynində cins şal var, qara başmaq, mavi rəngdə köynək, bir də göy pəncək. Əvvəllər itib eləyirdi, yox, yəni yox, ilk dəfədir, ilk dəfədir. Yaxşı, evdə də heç bir söz, söhbət yox. Yox, yox. Ağlı başında, yəni nə qədər psixoloji problemi olsa da evə gedib gəlmək bəli. İqtidarındaydı. Bəli, bəli. Və həmən gün bu adam yoxa çıxır. Saat neçədə bildiniz ki, Rasim? Ancaq saat 10-a işləmiş orada dönər satan uşaqlarını görüb. Aydın, bircə dəqiqə. Çox təəssüf edirəm ki, gəlib mi Rasimin bacısı? Mən o qədər üzgünəm. Xəstə, psixoloji problemləri, bilirsiniz ki, 2 iyunda Yasamalda yəni itkin düşüb. Tamaşaçılar bu bacının nələr çəkdiyini iyun ayının 2-sindən ta ki sənə axtarıramın mövsüm finalına qədər izlədi. Əsil bacı, əsil qayğıkeş ana, belə deyək, bacıya, bir bacı qardaşa qarşı hansı sevgini göstərir? Bax, bu həmən bacılardan idi. Avqustunun 9-unda hansı xəbər gəldi və nələr oldu? Yəni, tamaşaçılar, qısa bir ara verək. Anonsu gördüm Çinarənin. Çünki başım ki, biraz bu talelərə, bu bizim Anjela xanım və digər bu bir həftəni belə deyək, mövsümün açılışıdır deyə mənim üçün. Yavaş-yavaş gedirik də. Amma bu arzu çıxmır ortaya. Ay arzu, sən mənə müraciət eləmişdin qızımı tap. Aytən, bacın üçün gözyaş tökürdün. Səs yazılarım var. Gözləyirəm hələ, gəlməyəndə mən o səs yazılarımı tamaşaçılara da dinlədəcəm. O ki, mənə deyir sizi, varsa xəbər ver. Elə şey yoxdur, gələcək bərabər xəbər alacaq. Düz deyirsiniz, evladını istəyən ana sürünə-sürünə gələr bura. Bəli. Bayaq da eynəncə onu Anjela xanım üçün dedim. Anasını istəyən qadın sürünə-sürünə gedərdi ora. Anjela xanımla arzunu eyniləşdirmək. Anjela xanım... Ona görə dönməyəcəm, çünki Rasimdən bağlı xəbər verəcəm. Fikrimdir, amma bu mənim fikrimdir. Mən fikrə hörmətlə yanaşıram. Mən sizə nə deyə bilərəm ki, sizə də Xəqani bəy də, Adəm bəy də və ya dünən Cavid bəy və burada olacaq vəkili də, psixoloqu da, dəyərli insanları da hamınızın fikrinə hörmətlə yanaşıram. Amma mənim də fikrim budur ki, Anjela ilə arzunu eyniləşdirmək olmaz. Anjela ilə o qızın bacısı Aytəni eyniləşdirmək olmaz. Hətta Çinarənin qaynanası Solmazı da arzu ilə eyniləşdirmək olmaz. Düşünə bilirsən, mən Solmaz xanım Solmaz haqqında heç düşünmək belə istəmirəm. Amma gör ki, mən indi düşündüm və onun haqqında müsbət fikirlərim var. Bunu da deyim. İndi nə isə. Bu arada sabahları bizim dəyərli doktorumuz, cərrah endokrinoloq, Rusiya təhsilli 44 günlük müharibədə ön cəbhədə əskərimizin yanında olan bir doktor olaraq öz peşəsini layiqincə yerinə yetirən Xəqani doktorumuz sabah Şəmkirdə olacaq. Bu aksiyalarda iştirak eləyin. 050-603-8182 əlaqə nömrəsidir. Şəmkirdə yaxın bütün rayonlardan müraciət edin. Həftənin 5 günü də doktorumuz Bakıda sizləri qəbul edir. Zobun bütün növləri ilə bağlı həm müalicə, həm əməliyyatınızı həyata keçirin. Və yeri gəlmişkən, qoyun, dünənki paltar xoşunuza gəldi. Çox xoşuma gəldi mənim, çox da gözəl yaraşırdı. Mükəmməl bir xanım var, adı Nərgizdir. Mükəmməl bir deməli, kurs açıbdır. Gənc qızlarımız, dərzi olmaq istəyən qızlarımız Nərgiz xanıma müraciət etsinlər. Həmi dərziliyi öyrənsinlər, amma xanımlarımız, o bu gözəl, mən artıq özümə söz verdim ki, dükanlardan az geyinəcəm. Çünki, yəni, mənim istədiyim şərtlərdə paltarları gətirə bilmirlər. Hamısı açıq, saçıq, mən də o tip paltarlar geyinmirəm deyə.
mənim zövqümlə, onların zövqü uyğun gəlmir deyə mən Nərgiz xanımla danışdım və dedim ki, daha çox paltarları siz tikin mənim üçün və Nərgiz xanım da mənim üçün paltarlar tikəcək, amma kursu var. Nömrəni de də Samirə mənə. Qoy zə nömrəni, neysə, mən Nərgiz xanımı sabah dəvət edirəm bura. Mən sözlə onun tikdiyi paltarlardan birini geyinəcəm. Sabah çağır Nərgiz xanım. Ona görə dünən mənə yazırdı hər kəs, onlara gülləri gördükcə yadıma çıxırıq. Bu sezon xoş xəbərlər vermək istəyirəm. Amma neyniyim ki, mən Anjelaya bəd xəbər verdim və neyniyim ki, mən Rasimi Aidaya, bu cür dəyərli bir bacıya, gözəl bir bacıya, qardaşının o xəstə halı ilə onun üçün canını verməyə hazır olan bir bacıya o xəbəri verə bilmədi. Və ayın 19-u aldığım xəbər bir bacı olaraq, bir qadın olaraq məni çox hissləyir. Sən axtarramın tamaşaçıları məni belə bir səhralıqda görərkən təəccüblənirlər və mənim burada olmamın bir səbəbi var, əziz tamaşaçılar. Əgər xatırlayırsınızsa, yəni mövsümün son aylarında Sən axtarramda iyunun ikisində itkin düşən Məmmədov Rasim Məmmətağov axtarılırdı. Günlərlə, həftələrlə axtarışı həm polis tərəfindən həyata keçirilirdi, eyni zamanda Rasimin bacısı Sən axtarrama müraciət edib bizdən kömək istəmişdi. Həftələrlə, aylarla davam edən axtarış. Amma mən çox üzgünəm ki, Sən axtarram mövsüm finalında bacıya Rasimin xəbərini verə bilmədi. Kəndin kənarında gördüyünüz bu səhra. İyun ayının ikisində bəlkə də bir qəzanın qurbanı olur, bəlkə də nəyin, mən deyə bilmərəm. Bildiyim odur ki, istintak gedir. Bu barədə yəqin ki, istintak orqanları məlumat verər. Onların araşdırmasının nəticəsindən bəlli olacaq. Amma Rasim Məmmədovun iyun ayının 30-unda, yəni itkin düşməsindən 28 gün sonra bir balıqçı bu ərazidə meyit görür və dərhal Qaradağ rayon polis deməli, idarəsinə müraciət edir, başlayır araşdırma. Qeyd edeyim ki, çox pis vəziyyətdə, yəni bədəni həmən vaxtlarda çox isti, düşünün ki, istinin altından bir meyit tapılır, qolu yox, çox pis vəziyyətdə və ay yarım demək olar ki, bir aydan çox morqda saxlanılır. Avqust ayının 6-sında, yəni bizim verilişin bitməsindən 2 həftə sonra bacıya zəng edilir, dəvət edilir və DNA testi götürülür. Avqust ayının 19-unda tapılan meyidin Rasim Məmmədova məxsus olduğu deyilir. Və qeyd edeyim ki, meyid, bir daha təkrar edirəm, bir balıqçı tərəfindən Qızıldaş qəsəbəsinin Körgöz kəndində gördüyünüz bax bu yerdə tapılır. Hətta meyidin tapıldığı yerin izi belə burada var. Gördüyünüz kimi çox pis vəziyyətdə qolunun biri hələ bugünə qədər tapılmayıb, əziz tamaşaçılar. Mənim heç belə ağlıma gəlməzdi ki, mənim qardaşım elə bir yerdə tapıla bilər. Mənə ayın 19-u günü zəng gəldi ki, sizin qardaşınızın qeyimləri nədir? Mən izah elədim, ondan sonra soruşdum ki, ölü xəbəri ola bilər, dedilər ki, araşdırılır. Mən durmadım, elə Qubada idi. Qubadan birbaşa maşını ora süzüb gəldim polis bölməsinə, orada aydın oldu ki, mənim qardaşımın meyidi tapılıb.
Ondan sonra səhər getdi, səhər saatlarında gəldik. Orada onun şəkillərini mənə göstərdilər. Tanınmaz halda başı kəsilmiş, sınmış, qolunun biri yox. Onu deyir, morqdakılar qaldıranda biz onun başı deyir, ayrıldı bədənindən. Ola bilsin onun qoluna zərbə dəyəndə ya maşının nədərdən onun başını da sındırıb da. Elə bir şey ola bilər deyirlər. Amma qolunun biri hələ də qolunun biri hələ də aydın deyil. Hələ onun ölüm səbəbi də aydın deyil. Hələ də istintak gedir. Araşdırmalar gedir. Hələ də mənim qardaşımın ölüm səbəbi bilinmir. Əgər o balıqçı olmasaydı, mən illərlə qardaşımın meydini tapa bilməzdim. İllərlə gözüm yollarda qalardı, onu axtarardım. Sağ olsun ki, o yenə məlumat verdi. Yaxşı insanlar, sağ olsun. Ürəyimdə bir niskil kimi qalıb, onun cinayətkəri tapılsın. Bu bir qəzadır bəlkə olub. Mən onu yenə də bağışlayardım. Ancaq bu cürünə, ölümlə, mən onu heç vaxt bağışlamayacağım. Günün altında bir ay o qurta quşa yem olub. Səhralıq bir yerdə qalıb. Onun hətta belə cənazəsini belə yumaq mümkün olmadı. Onun bütün əti çürümüşdü. Başının bütün əti əriyib tökülmüşdü. Belə bir vəhşilik heç bir yerdə görünməyib. Ancaq onun qatili tapılsın. Bəlkə mən onda biraz soyuyaram. Mən hələ də özümə yer tapa bilmirəm. Heç bir yerdə. Üç aydan artıqdır. Ondan əvvəl də mən onsuz da yerləşmirdim ki, tapılsın. Atamın, anamın uyuduğu bir yerdə. Qurd qəbrisi qəbir sandığında torpağa tapışırdıq həmin gün. Mən onu heç evə də apara bilmədim. Oradan, morqdan onu gətirdik, dəfn elədik. Benzile kavuşur bir gün, sonbahar gelir yaz, savuşur bir gün. Geçen vakilim var, vakit geç olmadan her an yanaşır bir gün. Dünya bir umman, hecen vakilim var. Kis geç olmadan həqiqətən də bacı bir ömür unuda bilməyəcəkdi qardaşının ölümünü. Var ki
Rasim çox əziyyət çəkib də, çox dərmanlar içib, çox xəstə. Onun bu şəkildə ölümü həqiqətən də Ayda xanım qədər olmasa da, çünki o bacıdır. Mən çox üzüldüm. Onsuz da o bütün həyatı dərmanlar. Və Ayda xanım, bir bacı olaraq siz əlinizdən gələn elədiniz. Kaş ki, bütün bacılar sizin kimi olaydı.